derbi maçlara layiq bir oyun idi. Çünki kifayət qədər yüksək sürət, emosiyalar var idi. Hər iki komanda fərqlənmək üçün kifayət qədər imkan əldə elədi. Maraqlı bir futbol izlədik və güclənməlidir mi Sabah? Təbii ki, güclənməlidir. Güclənməlidir mi Neftçi? Təbii ki, güclənməlidir. Eynində Qarabağ. Hətta imkanı olsa bəlkə Zirədə, bəlkə Qəbələdə və başqalarda. Bu aydın məsələdir. Və məncə tək məsələ Margarita'da deyil, Mikels'in gedişindən sonra bu Namiq Ələsgərov üçün çox yaxşı bir şansdır ki, nəhayət əvvəlki oyunu sərgiləsin. Bugün mən Namiqə baxanda inanmaq istəmirəm ki, 2 il, 3 il əvvəl Neftçinin bombardiri olmuş çempionluğunda ən önəmli rol alan bir futbolçu gəlib ortabaq bir oyuncuya çevrilib. Bugün Namiq Ələsgərov Sabahın heyətində ortalama futbolçudur. Halbuki adam bir neçə il əvvəl Neftçinin çempionluğunda rol almış, Azərbaycan Premier Liqasının ən güclü oyunçularından biri idi.